Eyvah, senin sütünden bana biraz lazımdı. Ben öyle bildim sen dişi sen, o zat idi. Sen bürcün ne de? Dolça, ben sizde? Senden çocuğum olsun istiyorum. Gözleri senin gibi baksın. Görenlerin içini yaksın. Bakışları. Kele adın nedir? Aydan Şener. Ve senin? Yerden Akif. Kakaş sen adın nedir? Ha? Ümit. Ve senin? Ümit. Hamıya verip kaçan sensin. Ben dostlarımı heç vaxt satmamışam. Çünkü onlar bir qəpiklik de öyler. Nətəsən Ceyran, tanış olaq. Mənim adım Maraldır. Nə fərqi var, ikisi de heyvandır. Az dur kızgırt. Öküz. Öküz dedendi. Adam bir moç eliyar zar. Az dur ayağa. Mal. Zayet. Zayet. Sen mengi eşidirsen. Eşidirem, eşidirem. Oğlumun taşınmaz emlakına ki. Aman vermir yatana ya oya kalıp gezene. Şilleliyip gözlerinden yaş süzene. Bedenim deşik deşik oxşuyula baş süzene. Koymuyup bir salama mende damar ağca qanat. Eyləyib xalqı tamam pəstə bimar ağca qanat. Kışın olan çağında bunlar evde yazdıq edir. Hayasızlar gelip lap burnum üstüne bazdıq edir. Her gece bir kiletir qan onlara azdıq edir. Eve xam gelse onun üstüne cumar. Ağca qanat, ağca qanat, ağca qanat. Merdim azar, mesni kamar ağca qanat. Oğlan diyerem habıda üç gün sağ kalsın. Qaqaş, sən masonsan? Ha, İlmunəddin deyirlər ma habıda. Yaxşı, bəs sən göz ol, kim habı kökə saatdı? Habıma ermənilərdən qalıtdı. Ayda, sağ yarabin te verirdilər. Müftə, ərə zor de, zor. Ayda, yetim bəlkə bir ikisini bizə verirlər, nə deyirsən ha? Yes! Dert, qaqa, dert! İşək! Ateş! Ya Bakı güzel şehir. Ay ana. Kakaş, ben ölüm ölme. Yetim. Sen oyayım ölme ne olar. Ben indi kimden cemaatim az gel yetim. Mehliye gelen teze kızlarla kimle meseleneceğim. Teze kızlar? Ebemaniye. Demir sen abını. Kanka sen sağsan. Hep geyme sağ abı. Değil şey. Seni ilk gördüğüm gün güzel idin büsbütün. Ben ölürdüm senin için. Seni ilk gördüğüm gün. Canım, güzgüye bakanda yaraşıklı, güzel, babat bir kız görürüm. Senin yanında. Hiyo! Sesim yayılsın her bir yana. Tüm bala bala cum cum, bu da bir hücum. Gel gel bizim alonlu meydan.
Qobustanda həyat çox qədim zamanlardan başlayır. Bu nədir? Baban gör necə oynayır? Əhə. Dum daqa daqa dum dum lahara da bum bum səsim yayılsın hər bir yana. Apala qonşular köçdü. Mənim bu gözəl qızıma toxu var kimsə pis söz desin. Əgər kimsə desə Dədən onun anay nay nanay. Nə olur desəsə Rafiq müəllim. Ölürəm. Anova salamdır. Yox, ölmə Rafiq müəllim. Allah xiyar kayfdan ölürəm. Ay, bilin, baba düşəydi. Ə, bu insanlar niyə bu günlə rəqs eləyir, ay kişi? Getin biz də rəqs eləyək, get dox. Yuxum gəlir. Gözümdə gülməsəm döndü bu aləm. Ağ çəkdim göyləri yandırdın aləm. Sən gəlin köçən gün, gəlin köçən gün. Məhləmizdə bir quyu varəm quzu. İçməyə sərin suyu varəm quzu. İçmişəm ayıq olmuşam əm quzu. İçmişəm ayıq olmuşam əm quzu. Mən sənə layiq olmuşam. Canımla can saxlamadım. Həyatım, kişi kimi söz vermişdin, nə istəsən alacam. Təbii ki, yadımdadır, kişi kimi. Nə olar, mənə təzə çıxan iPhone-lardan aldı. Ancaq mən idi kişi deyiləm, konsetayam. La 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 la. Başdırılamır vəziyyət zor. Bakıda belə gecələrimiz bol. Qızlar gəzir özünə elita. I am a Lolita. 1, 2, 3, 4. Didi DJ, didi DJ, didi DJ, didi DJ, didi DJ. Qızım. Qızım. Hə? Dur, gecikdin, hələ yatırsan. Yo, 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 uji. Taxtan ayağışam. Kızım! Gün orta olurdu, dur ayağız! Görümü aparmayacağım, öğren ay kız. Az leçer, az gül donuz kimi. Az ye karın kulu. Zamış kızı, eşşey. Garif evde kalasın elə. Yüz defa demişim, çöle çıkanda en o kalınca. Eş ayana. Azar ağrı ana. Az söylen bu iskıdıramda. Ayana yakışı da. Az verilen bu küsələrdə. Eve tez gel. Hə, de bildik tuman paçak gezme. Telefondan oynama. Kosmetikama değme. A, sen dilin uzanı bak. Mama. Hə, kızım. Alma sokunu içti mi? Nuş olsun kızım. Halsaya dağıldı. Seni zehir içersen şişes dele bir kız. Ne oldu? Topal sandı deden kimi. Ay, gel az. Belki getim sana nesə deyəsən. Az topal. Güzgü güzgü söylə mənə, məndən gözəl kimsə var mı? Gözəl yox deyən mənəm, habı sənə kimi pasletin adam yoxdur. Tofiq. Amma əsəbləşəndə çox şirin olursan, balam.